Hadisdə oxşumcə, İslamda insanlarını kuldırış üçün yalğan işlətiş mümkün iməz. Lekin, qızıqçılar xəyatda bolgən vaqiyalar bilən birgə, yalğandan toqulgən latifələr bilən adamlarını kuldırışadı ku? Şunday xalətlərdə musulman adam tinləməsligi kerekmi? Və xalən ki, tinləuçi, aytılayotgən sözlərinin rast ya ki yalğan ikənligini bilməydi. Əlbəttə, bu manada cüdə malum talimatlarını yaxşı bilişimiz kerek. Hazır mutayibə paytidə yolğan nəsələrini qoşmasdik Peyğəmbərimiz aleyhissalatu vəssalamın adətləri boğan. Uzatı və barakat həm bəzi bir paytlərdə şünəkə hazır mutayibələrini qıgərlər, ləkin hazır mutayibələrinin həmməsi rast, haqiqat. Əgər birinci dəfədə bir kişi eşitkəndə qədərdir düşünmə uçarlık halatı vücudu kəsə həm, Lekin əslini soruşturup gəgəndə, ənə şu haqiqat ekərləgi məlum boladı. Misal üçün, bir kişi kelib, Rasulü Əkram aleyhissalatu vəsəlamdan mənge bir ulov verin, minədəqən nərsə verin, deyib sonra gəndə, hop, bobdə səngə, səni tüyənin balası gəmin dirəmiz, digərlər. Hələ ki, adam qaran qılıb, yəndə kiçkinə tevəçə gəmin işin mümkün deyib, hayran bob qəqərləri də külüb, həmmə tüyə, həm tüyənin balası bolədə, digərlər. Yenə bir əyar kelib, ey Allahın Rəsulü, mən qarı xatım bu qərlər, mənəm cənnətkə kirəməm, əyətincə, digərləri də, cənnətkə qarılar kirməkdə, digərlər. Şunda hələ ki, əyar yığlaşdın başına qərlərdə, Rəsul-i Əkram külüb, yəni cənnətkə kirgəndə qarı xalatda bu məkdə, digərlər. Şunqa oxşəqən, demək, həzir mutayifələrdə həm fəqat haqiqat bu qən. Əndə xazır ki, gündəki qızıqçilərinə, demək, gəplərə gəkilə davam bəlsək, əlbəttə, yalğan bolub, kişilərə azar yetkizədəqən dərəcədə, biadablik mənalarıdəki bələdəqən nəsələr bəlsək, bundan ehtiyat bəlüş kərək. Ləkin, ənə şü, yuxarıdəki oxşəş latif sözlər, kişilərinə, demək, xəyalını, zəkavvatını, demək, bir az, Qozqaydıqan halətlər bəsa, yaxşı, ləkin nəhayətdə bu mənada ehtiyat buluş kərək.